Cəbrayıl rayonu, daha doğrusu Cəbrayıl şəhərinin özü, məşhur Çinar. Bu təbiət abidəsi 1982-ci ildə təbiət abidəsi kimi qeydiyyata düşmüşdü. Həm yaşına görə, həm hündürlüyünə görə, həm diametrinin böyüklüyünə görə ən böyük çinarlardan biriydi. Bu çınarı üstündə çayxana var idi, Cəbrayıl rayonunda olanlar və yaxud da ki, yaxın ərazi yaşayanlar bura gələnə bunu yaxşı bilirlər. Çınarın üstündə çayxana var idi, həmin çınarı kəsiblər, ermənilər kəsiblər bura. Bu da ürək, daşdan olan ürək bir yerdir. Burada həmin çayxananın qarşı səsidir. Gördüyünüz kimi ermənilər işğalda olan əraziləri tamamilə məhv eləyiblər. Təbiət abidələrini, paleontoloji abidələri, turizm məqsədi olan yerləri, ümumiyyətlə bütün yerləri, infrastrukturları hamısı məhv eləyiblər. Biri də Cəbrayıl şəhərində olan bax bu çınar. Həm təbiət abidəsi kimi çınarı məhv eləyiblər, kəsiblər, həm də əraziləri, infrastrukturu məhv ediblər. Çəhlik səsini işitirsiniz. Bugün ayın 10-u may 2022-ci il tarixdir. Və biz yenə də öz ərazilərimizdə, öz əzəli və əbədi torpağımızdayıq, xidmətimizdəyik. İnşallah ki, yaxın bir müddətlərdə bütün insanlarımız, əhalimiz, sakinlərimiz öz vətənlərinə gələrlər, məskunlaşarlar. Biz buna əminik, inşallah. Çəkiliyin səsini görürsünüz. Bu da alçadır, incirdir. Alçadır. Şurada yetişib mi alçadır?